Əlibək, bu günlər hökumət mətbuatında sizə qarşı aparılan kampaniyadan biri də AXCP-nin dırnaqarası troll ordusu barəsindədir və bir WhatsApp səs yazısı da paylaşılır. Şəxsən mən bu audioya qulaq astım və orada normal təşkilatlanmadan başqa bir şey görmədim və məni şəxsən qıcıqlandıran yaxud təəccübləndirən oldu ki, nəyə görə bu şəxsi səs yazışması sızdırılmalıdır? Kimdir bunu edən, məqsəd nədir və bu özü cinayətdir, yəni adamların şəxsi həyatına müdaxilə. Amma hər halda, madam əgər sizə qarşı bu ittihamda səslənirsə, sizin buna cavabınız nədir? Çox sağ olun Sevinç xanım. Əvvəla mən həmin o gizli səs yazısı adı ilə haşiyə salıblar. Onunla bağlı öz Facebook səhifəmdə yazı yazmışam. Burada da bəzi fikirlərimi deyim. Birinci ondan başlayaq ki, bu rəsmən Azərbaycan hakimiyyətinin kiber cinayətkarlıq etdiyinin sübutudur, göstəricisidir. Azərbaycan hakimiyyəti xüsusi xidmət orqanları, hansılar ki, xarici qüvvələrə qarşı işləməli idilər, cinayətkarlara qarşı işləməli idilər, onlar öz siyasi rəqiblərinə qarşı işləyiblər, qeyri-qanuni şəkildə bizim ya telefonlara müdaxilə vasitəsilə, yaxud da deməli saxta adamlar ələ keçirmək vasitəsilə, yerləşdirmək vasitəsilə bunu əldə eləyiblər, həmin bu səs yazısını. Bunu birinci vurğulamaq istəyirəm ki, bu qeyri-qanunudur, müxalifətin izləndiyinin göstəricisidir və müxalifətə qarşı xüsusi xidmət orqanlarından hakimiyyətin istifadə etdiyinin sübutudur. Bu, bütün dünyada böyük cinayət hesab olunur. Növbəti məsələ. Bəs yaxşı, bu qədər kəşfiyyat, bu qədər deməli pul və bu qədər bizi güdüblər, nə tapıb çıxardıblar ortalığa? Deməli, indiyə qədər dinləməyənlərə məsləhət bilirəm ki, dinləsinlər. Mən qısaca özətini deyim. Demək, bu bir qrup adamın virtual WhatsApp qrupunda olan danışığıdır. O qrup bizim Xətai rayon şöbəsinin bir özəyinin iclasıdır. Yəni, bütün rayon şöbəsində deyil, bir özəkdir. Baxın, 70-dən artıq rayon şöbəmiz var, 1000-dən artıq özəyimiz var. Onun birində olan söhbətdən gedir burada söhbət və biz onu adamı da müəyyənləşdirdik. Bizim funksionerimiz Rəşid Turabovdur. Orada danışan 4 dəqiqəlik çıxışı var. Nə deyir adam? Tələbkarlıq eləyir. Deyir, baxın, burada adları sadalayır. Filankəs bəy, filankəs bəy 7 nəfər adamın adını çəkir. Sizi bu hökumət işdən çıxardı. Siz həbs olunmuşsunuz. 30 sutka yatmışsınız, 20 sutka yatmışsınız. İndi niyə zəif işləyirsiniz? Çox işləmək lazımdır. Yaxşı deyilmi müxalifətçi funksionerin belə tələbkar olması? Demək ki, orada çox açıq özünü tənqid bir ruhu var. Adamlara deyilir ki, siz sadəcə cəbhəçi kimi adınızı siyahıya yazdırmaqla cəbhəçi olmursunuz. Mütləq işləmək lazımdır. Partiyanın tapışıqlarını həyata keçirmək lazımdır. Partiyanın təbliğatı ilə məşğul olmaq lazımdır. Baxın, iqtidar partiyasından bizim fərqimizə baxın. O 750 min nəfəri vəzifələrindən su istifadə eləyərək zorla toplayıblar iqtidar partiyasına, yapan. O adamlar da hər ay üzvülük haqqı verməklə çox ciddi şəkildə peşmançılıq keçirdilər, amma işlərini itirməməyə görə məcburdurlar. Amma bu cür baskı altındayıq biz. Baxın, bir özəkdə 7 nəfər artıq represiya olunmuş, müxtəlif faktorda ya həbs olunmuş, ya işdən çıxarılmış, cərimə olunmuş insan var bir özəkdə. Orada hələ bəlkə də çoxdur, amma 7-sinin adını çəkir orada, deməli həmin bu Rəşid bəy. Amma onlara nə deyir? Onları bir təhər dilə tutmur ki, siz təşkilatda qalın, sizin elə burada olmağınız bizim üçün yetərlidir. Yox, onlara deyir ki, bizə formal üzv lazım deyil. Cəbhəçi olursan ol, olmursan olma. Səninlə mənim nə fərqim var? Mən də cəbhəçiyəm, sən də. Niyə mən işlərimi görməliyəm, amma sən görməməlisən? Bu cür açıq söhbətlər gedir. Əziz dostlar, mütləq o səs yazısını dinleyin və bizim mətbəximizi görün. O mətbəxtdə kiməsə şər atmaq yoxdur. O mətbəxtdə saxta hesablar açmaq yoxdur. O mətbəxtdə kimisə qaralamaq yoxdur. Saxta heç bir iş yoxdur. Qeyri-qanuni heç bir iş yoxdur. Tələbkarlıq var. Özünü tənqid var. O mətbəxtdə səmimi bir atmosfer var. Və səviyyə var. Baxın, bizim orta ranglı funksionerimizin çıxışına baxın. Bir toplantıdakı çıxışına baxın. Yeni üzvlərin qəbulü üçün səylərin aparılmasına baxın. Ona görə də
hesab edirəm ki, bu səs yazısını verməklə hökumət əslində çox səhvə yol verdi. Mən o yazımda da yazmışdım. Əslində görünür, Allah bizə rəhm eləyib də. Hökumətin əlində bu qədər resurslar var. Baxın, insan resursu bunlarda, maddi resurs bunlarda, fiziki güc bunlarda, deməli, texniki imkanlar bunlarda, mətbuat imkanları bunlarda. Üstəlik, bu hökumətin PR işi ilə, təbliğat işi ilə məşğul olan adamları yüksək səviyyəli olsaydı, bu xalq üçün çox çətin olardı, demək, bunlardan xilas olmaq. Amma görünür, şükür Allaha ki, bunu böyük yaradan nəzərə alıb, bu işi görən adamlar kifayət qədər səviyyəsizlər və çoxlu səhvlər edirlər. Ona görə də həmin bax bu WhatsApp danışığının güya gizli səs adı ilə təqdim olunması tamamilə hər şeyi açıb qoydu ortalığa. Və məlum oldu ki, xalq cəbhəsinə qarşı, xalq cəbhəsinin, AXCP-nin trolları birbaşa hökumətdən qidalanan saxta ittihamlardır. Bunun üzərində biraz əlavə dayanmaq istəyirəm. Əziz həmvətənlər, bilənləriniz bilir, az məlumata olan dostlara da mən izah eləmək istəyirəm. Troll öz adı və öz fikri olmadan başqalarının hazırladığı, ona təqdim olunmuş fikirləri başqalarının adı ilə ictimaiyyətə çatdıran insandır. Robot kimi işləyir. Ona hazır mətn verilir, onun öz fikri yoxdur bu məsələ ilə bağlı. Və o, hansısa bir saxta ad altında, indi onu biraz təkmilləşdirə bilərlər, hətta ola bilər ki, öz adı da ola bilər müəyyən hallarda. Amma əsas odur ki, ona o mətin hazır verilir və nəyinsə müqabilində, pulun müqabilində, işdə qalmağın müqabilində o adamlar inzibati tapışırla bu işi görürlər. İndi baxaq görək, Azərbaycan xalq cəbhəsində ümumiyyətlə heç nəzəri cəhətdən bu mümkündür. Azərbaycan xalq cəbhəsinin üzvləri hamısı tanınan adamlardır. Böyük əksəriyyətini sosial şəbəkələrdə tanıyırlar. O adamlar statuslar yazırlar, öz mövqeləri var. O adamlar danışmaq, yazmaq, fikrini bildirmək naminə həbslərə gedirlər. O adamların hər kəsə məlumdur. Mən sizə deyim ki, bizim fəallarımızın böyük bir hissəsini artıq polis idarələrində aparıblar, hətta barmaq izlərində götürüblər. Görək ki, biz potensial cinayətkarıq. Təsəvvür edirsiniz, bizim haqqımızda bütün məlumatlar hamıya məlumdur. Və o cümlədən hər bir xalq cəbhəsi fəalı öz adı ilə sosial şəbəkələrdə mövqe qoyur ortalığa. Bəli, o mövqe kiminsə xoşuna gəlməyə bilər. Amma kiminsə xoşuna gəlməyəndə ona troll adlandırmaq olmaz. Bu, hökumətdən gələn təbliğat tezisidir. Bilirsiniz, özləri bu üfunətin içindədirlər. Ona görə də hökumət hər vəzifəsinə belə bir görüntü yaratmaq istəyir ki, elə xalq cəbhəsi, müxalifət də bu işlə məşğuldur, biz də. Yəni, özləri pis işlə məşğuldurlar. Bizi də özlərinə qoşmaq istəyirlər. Bizim hansı imkanlarımız var ki, biz kiməsə maaş verək? Bizim texniki imkanımız mı var? Ofisimiz mi var? 30-ra orada adamları, onlara hazır mətinlər verək. Onlar bunu eləsinlər. Və bizim nəyimizə lazımdır? Bizim minlərlə könüllü, açıq sifəti ilə şəklini çəkdirib, Facebookda, Instagramda, Twitterdə qoyub, öz adı ilə bu hökumət haqqında ən sərt tənqidləri eləyən üzvlərimiz, tərəfdarlarımız var. Niyə görə bizə hansısa bir robot lazım olmalıdır? Niyə görə? Hanı məntiq burada? Deməli, mən başa düşürəm, sizi biləcəm o çaşdırır ki, heç də birbaşa hökumət olmayan bəzi adamlar da AXCP trolları ifadəsini istifadə edirlər. Mən sizi əmin edirəm ki, onların mütləq əksəriyyəti bir neçə nəfər ola bilər ümumi aparılan kampaniyanın təsiri altında çaşıb və bu işin mahiyyətini bilmir. Amma mütləq əksəriyyəti elə hökumətin içdiyi bulaqdan su içir. Əslində, burada koordinasiya olunmuş bir iş var. Burada koordinasiya olunmuş bir iş var. Mən sizə açıq bunu ifadə edirəm ki, ölkədə var iqtidar, onunla mübarizə aparan müxalifət, bir də var müxalifətin müxalifəti. Bir qrup adam var ki, illərlə bu adamların sosial şəbəkələrdə, real həyatdakı fəaliyyəti müxalifətə qarşı müxalifətçilik etməkdir. Əziz həmvətənlər, qardaşlar, bacılar, axı müxalifətin əlində hansı imkanlar var və o hansı yanlışlıqları eləyib ki, siz bu hökumətlə mübarizə aparmaq əvəzinə müxalifətə müxalifətçilik eləyirsiniz. Başa düşdüm, ola bilsin ki, bizi müxtəlif səbəblərdən bəyənmirsiniz. Sizə kim mani olur ki, özünüz daha mütərəqqi, daha bacarıqlı, daha uğurlu bir təşkilat yaradasınız? Bəs ümumiyyətlə, mümkündürmü ki, 26 ilin ərzində Azərbaycan xalqı içindən
normal, sivil, qabiliyyətli müxalifət çıxarmasın. Siz başa düşürsünüzmü ki, bu fikrinizlə siz xalqı təhqir edirsiniz? Əgər problem müxalifətdə olsaydı, Azərbaycan xalqı içindən Əli yaramır, Əhmədi çıxardardı. Əhməd yaramır, Hüseyni çıxardardı. Kimsə çıxardı ortalığa. Söhbət əgər müxalifət problemi olsaydı, indiki müxalifət ona necə mani olacaqdı? Heç cür mani olmaq mümkün deyil. Buyur, hökumətə qarşı bizdən də yaxşı müxalifət ol, xalqın dəstəyini qazan, ol əsas müxalifət qüvvəsi. Nə mani olur buna? Yox, bunu eləmək axı çətindir, risklidir. Axı həqiqi müxalifət olmaq bir ayağı həbsxanada olmaq deməkdir. Ailəsinə təzyiq deməkdir, maddi sıxıntılar deməkdir, işsizlik deməkdir, mənəvi terrora, qara piyara məruz qalmaq deməkdir. Bu adamlar bunu istəmirlər, buna cəsarətləri çatmır. Amma dolayı yollarla bu prosesə qoşulub, hökumətə yardım edib, ikinci cəhbə açıb müxalifətə qarşı, oradan həm bir tərəfdən hökumətin qəzəbindən özlərini qoruyurlar, o bir tərəfdən isə bəziləri hətta faydalanırlar. Mən bunun hamı haqqında demək istəmirəm, amma onsuz xalqımız görür bu prosesdə müxalifətə qarşı müxalifətçilik eləyən adamlar necə faydalanır. Prezident seçkiləri keçirirlər, 7 namizəd olur, normalda güya bizi biri İlham Əliyevdə, 6-sı müxalifətdir. Nə olmalıdır? O 6 namizəd həmin o bir prezident vəzifəsini zəbt eləmiş insana qarşı mübarizə aparmalıdır. Oradan düşürlər, bizə qarşı kampaniya edirlər. Azərbaycan xalqını avam mı hesab edirlər? Sən doğrudan müxalifətsən, sən İlham Əliyevə qarşı. Sən İlham Əliyevlə mübarizə apar, sənin Əli Kərimliyinlə nə işin var? O cümlədən, bax bu kampaniyada da, bu AXCP trolları söhbəti buradan əmələ gəlmiş şeydir. Burada hökumət necə istifadə edir, onu da qoy deyim mən. Bu söhbət açılmışam, daha iki məsələni də vurgulayacağım Sevinç xanım. Bir, hökumət həmin həm öz adamlarına ötürmək eləməkdən ötürü ki, AXCP trolları söhbəti yaraşsın, həm də sadəlöv adamları aldatmaqdan ötürü saxta cəhbəçi profili yaradırlar. Necə? Ya bizim deməli, hansısa üzvlərimizin hamının texniki imkanları bir deyil, bacarıqları və savadı da eyni deyil. Burada qarşımızda əməlli başlı kiber cinayətkarlığı bacaran hakerlər var. Onlar doğrudan da bir çoxları peşəkardır və bizim dostlarımızın hesablarını ələ keçirdə bilirlər. Onu ələ keçirdirlər. Məsələn, hamının tanıdığı biri deyim. Bizim veteran cəhbəçi var, İltifat Mehdili. Bunun Facebook profili neçə müddətdir həmin o xüsusi xidmət orqanları ələ keçirdi. Oradan cəhbəçi ki, bax, İltifat Mehdilinin cəhbəçi olduğunu çox adam bilir. Minlərlə adam bilir. Vaxtı ilə mübarizədə fəal olmuş adamdır. Götürüb onun adından həmin o, bilmirəm indi polis işlədir, yoxsa DTK işlədir, onlar deməli, yalandan onu bunu təhqir edirlər. Və sonra həmin adama da xəbər verirlər ki, bax, filan veteran cəhbəçi səni təhqir elədi, çox sərt şəkildə, filan şəkili yaydı və s. və ilaxır. Mən bunu nümunə kimi deyirəm. Məsələn, son hadisələrdə bizim fəal xanımlardan biri, Dilara xanımın adına profil açıblar, özünün profili var, başqasını açıblar və ona buna sərt şəkildə təhqirlər yağdırırlar. Deməli, biri hökumət özü buna şərait yaradır, bunu həyata keçirir. Dilara profilləri ələ keçirir, ya da yaradaraq belə görüntü yaradır ki, güya bu cəhbəçidir. Ona görə də mən hər kəsə bununla əlaqədar olaraq bildirmək istəyirəm ki, kim bu məsələdə səmimidirsə, bilsin, bir, cəhbəçilərin ehtiyacı da yoxdur, imkanı da yoxdur ki, troll komandası saxlasınlar. Cəhbəçilər öz adları ilə mərd-mərdanə hər yerdə yazırlar, deyirlər, mübarizə aparırlar, bundan sonra da belə olacaq. İki, cəhbəçilər heç kimi təhqir etmirlər, edən varsa dərhal o cəzalandırılır. Bundan ötürü xüsusi olaraq partiyanın nəzarət təftiş komissiyasının üzvləri araşdırmalara aparırlar. Buradan da hər kəsə müraciət edirəm, heç bir cəhbəçinin, heç bir şəxsi təhqir eləmək hüququ yoxdur. Belə hal məlum olarsa o cəzalandırılacaq, bunu açıq bəyan edirəm və ona görə də buradan da hər kəs rahat olmalıdır. O cəhbəçi adı altında təhqir olunduğunu hesab edən adamlar varsa, onlar partiyanın funksionerlərinə müraciət eləsinlər. Araşdıracaq, gerçəkdən də cəhbəçidirsə cəzalanacaq, cəhbəçi deyilsə izah olunacaq ki, baxın bu ya saxta profildir, ya ümumiyyətlə bizim sıralarımızda belə bir adam yoxdur. Ona görə də çox sağ olun ki, Sevinç xanım, siz bu söhbəti açdınız. Mən də həm vətənlərimizə bu müraciəti elədim. Çox istəyirəm ki, vicdanlı adamlar hökumətin bu kampaniyasına kömək etməsinlər. Xalq cəhbəsi, AXCP trolları söhbətlərini
aradan götürmək lazımdır. Xalq cəbhəsinin üzvləri kimlərisə söydülər, kimlərisə təhqir elədilər. Bu tamamilə böhtan xarakteri daşıyır. Biz siyasi mübarizənin ədəblə, mədəniyyət çərçivəsində, əxlaq çərçivəsində aparılmasını istəyən mərd insanlarım. Çəkinmədən bunu ifadə edirəm. Xalq cəbhəsinin üzvlərinin mütləq əksəriyyəti, təbii ki, böyük bir 10 minlərlə üzv olan təşkilatın arasında əlbəttə ki, standartlara uyğun olmayan müstəsna adamlar rast gəlir və biz vaxtaşırı bu adamları cəzalandırırıq. Amma mütləq əksəriyyəti 90%-in üzərində əxlaqlı adamlardır, siyasi mübarizəni sivil aparmaq üçün işindən, əmlakından, biznesindən keçən insanlardır. Bir adam ki, həyatını, azadlığını, biznesini, qazancını qurban verir azadlıq, ədalət üçün. O, niyə başqasının hüquqlarını pozmalıdır? O, niyə görə kimisə təhqir eləməlidir? Ona görə də çox sağ olun ki, bu şəraiti yaratdınız. Mən də bu barədə danışmaq istəyirdim, fikirlərimi bildirdim. Təşəkkür edirəm Əli bəy. Əslində bizim ələxsus da Facebook-dakı izləyicilərimiz çox yaxşı bilirlər ki, onların identity kimliyinin oğurlanması, məsələn bizim mütəmadi fəal üzvlərimizin profili oğurlanır və bizim Facebook səhifəmizdə onların adından paylaşımlar edilir və nə yaxşı ki, onlar da mübarizdirlər və bunu açıqlayırlar. Mən əslində yeri gəlmişkən izləyicilərimizi bu məsələdə oradan da fəal olmağa çağırardım. Məsələn ələxsus da pullu paylaşma, sponsorlu paylaşımlar. Yəni Facebook-da məhz Konqresin qərarından sonra, Konqresdəki müzakirələrdən sonra bu paylaşımların sponsorlu olduğunu açıqlamaq məcburiyyətindədir. Bu özü də sizə bir dəvətnamədir. Əgər siz hansısa bir hücum edən bir paylaşımın sponsorlu yayıldığını görürsünüzsə, onun screenshotunu çəkin və paylaşın. Çünki bu özü özlüyündə bir xəbərdir ki, bəs sponsor kimdir? Kimdir onu maliyyələşdirən və məqsəd nədir? Mən Əli bəy əslində Fuad Qəhrəmanlı ilə olan bağlı məsələni üzvlərimiz üçün saxlamışdım, çünki onlardan belə bir müraciət gəlmişdi YouTube kanalının üzvlərindən, amma mən elə bilirəm ki, onlar məni bağışlayarlar. Ona görə ki, yeri gəldi, mən bu məsələni sizə indi sual vermək istəyirəm. Hər halda Fuad Qəhrəmanlı ilə olan bağlı məsələdə sosial şəbəkələr məhkəmə deyildir. Hərçənd ki, bizim məhkəmələrimizin ədalətli daha ədalətli olması barədə də mühakimə etmək olar. Amma hər halda biz bu kampaniyada ən çox hökumət tərəfindən yaxud hökumət pərəst qüvvələrin apardığı bu kampaniyada hətta Fuad Qəhrəmanlı yox, məhz Əli Kərimliyə istefa tələbləri ilə yekunlaşdı. Sizin buna münasibətiniz? Bilirsiniz Sevinç xanım, əvvəla bu bir ailədə baş vermiş hadisələrin tam olaraq siyasiləşdirilməsi cəhdidir. Biz əlbəttə təəssüflənirik Fuad bəyin ailəsində yaşanmış bu münaqişələrlə bağlı, 4-5 il bundan qabaq baş vermiş bu hadisələrlə bağlı, onun cəmiyyətə təqdim olunması ilə bağlı. Mən sizə təşəkkür edirəm ki, siz həm Zümrüd xanımı, həm Fuad bəyi, baxmayaraq ki, onlar çox emosional bir gərginlik şəraitində idilər, amma efirə dəvət elədiniz. Artıq bizim həm vətənlər birbaşa birinci ağızdan həm Zümrüd xanımın, həm Fuad bəyin mövqeyini bilirlər. Ona görə də mən bu məsələnin üzərində dayanmıram, onun üzərində dayanmaq istəmirəm. Amma açıq-aşkar göründü ki, bu ailədə baş vermiş münaqişədən xalq cəbhəsinə qarşı sui-istifadə eləmək cəhdləri var. Hökumət bütün resursları ilə, və təkcə hökumət yox, hökumət ətrafı qüvvələr. Bax, biraz əvvəl danışırdım. Bunu mən açıq və məsuliyyətlə vurğulayıram. Azərbaycanda artıq bu institutlaşıb, müxalifətə müxalifətçilik eləyən qüvvələr və hökumətin birbaşa özü bu hadisəni həm şəxsən Fuad Qəhrəmanlının bir siyasətçi olaraq sıradan çıxarılması, xalq cəbhəsinin, müxalifətin zəiflədilməsi və sizin də dediyiniz kimi şəxsən mənim ünvanıma gətirib bağlamaq. Bir ailədə baş vermiş münaqişə niyə Əli Kərimlinin istifası ilə gəlir nəticələnməlidir? Siz orada bilirsiniz, mən bu barədə yazı da yazmışam. Mən bu hadisə haqqında xəbər tutanda, mən söhbət eləmişəm, ailə mənə yaxın ailədir. Hər ikisi ictimai nüfuzu olan insanlardır. Mən söhbət eləmişəm ki, mümkünsə qarşılıqlı hörmət və kompromislə ailənizi qoruyun. Alınmasa, son çarə əlbəttə ki, mədəni sivil ayrılmaqdır. Sizdən yaxınlarınız məsləhət istəyəndə, ailəsində bir dram baş verəndə necə məsləhət verirsiniz? Mən ümumiyyətlə
mövqeyim, statusum elədir ki, məcbur oluram çox adama məsləhət verməyə. Məndən soruşurlar istənilən məsələ ilə bağlı. Bu təbii ki, ailə məişət məsələsi çox nadir hallarda olur. Daha çox siyasi məsələlər olur, münaqişələrin həlli ilə bağlı olur. Bilirsiniz, əziz həmvətənlər, mənim kiməsə məsləhətim necə olur? Mən dərhal özümü o situasiyada təsəvvür edirəm. Mən özümə rəva gördüyümü həmin məndən məsləhət alan insana deyirəm ki, mən olsam belə eləyərəm. Yoxsa ki, indi hansı zamandır və mənim hansı səlahiyyətim var ki, kiminsə ailəsini ya zorən saxlayım, ya zorən dağıdım. Hətta maraqlı olsam belə, bunu mən eləyə bilərəmmi? Hansı sağlam adam bunu başa düşər ki, burada mənim hansı məsuliyyətimdən söhbət gedə bilməz? Siz məyər öz yaxınlarınıza belə demirsinizmi? Mən nə deməli idim bu adamlara? Deməli idim ki, tez olun, gedin ailənizi dağıdın. Bəli, dedim ki, qarşılıqlı kompromis və hörmətlə ailəni xilas eləməyə çalışmaq lazımdır. Və buradan bu hadisədən elə istifadə edib vurgulamaq istəyirəm. Azərbaycan xalq cəbhəsi təşkilatı üçün milli mənəvi dəyərlər önəmlidir. Ailə dəyərləri önəmlidir. Biz ailəyə çox önəm veririk. Biz ailələrin maksimum qorunmasından yanayıq. Biz ailələrdə qarşılıqlı hörmətin, qarşılıqlı yardımlaşmanın olmağından yanayıq. Və biz hesab edirik ki, nəinki ailə üzvləri, vətəndaşlar, dostlar, tərəfdaşlar, qohumlar, dövlət özü belə ailələrin keşfində odurmalıdır. Ailələrin dağılmaması üçün xüsusi siyasət olmalıdır ki, ailələr belə tez dağılmasınlar. Bəli, bu bizim mövqeyimizdir. Bizim bu mövqeyimiz bugün müxtəlif ideoloji təxribatları həyata keçirdi. Ailə institutunu dağıtmaq istəyən xırda marginal qrupları xoşuna gəlmir. Onlar hesab edirlər ki, onlar azadlığı sərhədsiz təsəvvür edirlər. Və onlar hesab edirlər ki, bugün onlar belə bir xırda qruplar var, çox deyil. Amma bu xırda qrupları dəstəkləyən qüvvələr də var. Və bunlar əslində öz dəyərlərini cəmiyyətdə daha geniş yaymaq üçün xalq cəbhəsini bir maniyə sayırlar. Çünki xalq cəbhəsi həmin o milli mənəvi dəyərlərin müəyyən mənada qoruyan, ailənin özünü önəmli hesab edən, bir institut olaraq ailəni önəmli hesab edən bir təşkilat olaraq kimlərəsə mani olur ki, öz dırnaqarası dəyərlərini təbliğ eləməkdə. Ona görə burada həmin o qrupların, marginal qrupların da hücumu var xalq cəbhəsinə. Ailənin keşiyində duran, ailəni qorumağa çalışan, ailəni gələcək inkişafın təməli hesab edən xalq cəbhəsini zəiflətmək üçün, amma təbii ki, burada ilk növbədə hökumətdən gedir söhbət. Hökumət bütün bu deməli Əli Kərimlinin bu baş verən hadisəyə görə istefasına qədər bu məsələni gətirib çıxardan hökumətdir. Niyə? Hökumət nümayəndələrinə soruşuram. Niyə Əli Kərimli istefa verməlidir? Yoxsa Əli Kərimlinin ailəsi 10 milyardlarla dolları bu ölkədən daşıyıb, offshore hesabları aparıb, hə? Necə olur ki, İlham Əliyev yox, Əli Kərimli istefa verməlidir. Özdə haradan? Lağ elədiyiniz bu 7 kvadrat metrlik otaqdan partiyamızın, hətta mənim sədriyimin qeydiyyatını da şübhə altına almışsınız. Pasportum da yox, ofis də yox, işləməyə imkan vermirsiniz. Amma etiraf edin ki, qorxursunuz. Ona görə də bax, bütün hər oyundan çıxırsınız, hər oyundan çıxırsınız. O həbsxanalarda, o polis idarələrində işgəncə verilib, öldürülən adamların məsuliyyətini kim daşıyır? İlham Əliyev yoxsa Əli Kərimli? Sizin hansınızın cəsarətiniz çatdı polis idarələrində işgəncə ilə öldürülən o gənclərə görə? Tərtər işində, gəncə işində, məhkəməsiz güllələnən azərbaycanlılara görə İlham Əliyevin istifasını tələb edə bildiniz? Bugün Qarabağ qazisi Əfqan Muxtarlı 2 gündə aclıq aksiyası keçirdir. Bilirsiniz, niyə görə aclıq aksiyası keçirdir? Bütün dünyada məhbusu vəkili müdafiə edir. Amma Əfqan Muxtarlının vəkilinin özünü cürov götürüblər həbsxanada, təcrid eləyiblər, ona görə Əfqan Muxtarlı vəkilini müdafiə etmək üçün aclıq aksiyası başlayıb. Və aclıq eləyən Qarabağ qazisini eşitmək, tələbini qəbul etmək əvəzinə indi onu karşısına salıblar. İstefa tələb eləyə bilərsiniz. Həmin o mənim üçün istefa kampaniyası başlayan insanlar İlham Əliyevdən. Buna görə Qarabağ qazisi Babək Həsənlinin erməni gülləsindən yaralanmış onurğasının üstündə tullanıb düşənlərə görə İlham Əliyevin istefasını tələb eləyə bilərsiniz. 16 ildir hakimiyyətdədir. 9 yaşında övladına 30 neçə milyonluq villadan tutmuş
11-12 yaşına çatanda artıq 75-80 milyonluq villalar silsiləsinə qədər alıb. Heç bir gəlir bəyannaməsi verməyib. Heç bir ətrafının da gəlir bəyannaməsini verməyib. Buna görə İlham Əliyevin istifasını tələb eləməyə cəsarətini çatar. Bütün bunların hamısı bugün ölkənin varını, dövlətini talan edən o oliqarxları kim təyin edib hakimiyyətə? Onları mən mi təyin eləmişəm? Ölkənin iqtisadiyyatını mən mi dağıtmışam? Ölkəni neftdən asılı eləyən, ölkədə məmurların harınlığına, məmur övladlarının azınlığına şəraiti mən mi yaratmışam? Onları o vəzifələrə mən mi təyin eləmişəm? Siz onları təyin eləyən adamdan məsuliyyət tələb eləməyə cəsarətiniz var? Yoxdursa, deməli siz açıq-aşkar hökumətin adamlarısınız. Hökumət bunu eləyir. Hökumət bunu eləyir. Qorxduğu real müxalifət qüvvəsini sarsıtmaq istəyir. Bizim başımızı qatmaq istəyir. Mitingə 4 gün qalmış, istəyir ki, miting yox, bu müzakirələr olsun. Həm Fuad Qəhrəmanlı ilə bağlı məsələlər orada deməli böyüdülüb xüsusi siyasi çalar verilir. Fuad Qəhrəmanlının ailəsində baş verənlər elə bizim özümüzün ailəmizin işidir. Fuad Qəhrəmanlının özünün də yaşadığı məhrumiyyət bizimdir. Qızının da yaşadığı məhrumiyyət bizimdir. Yoldaşının yaşadığı da məhrumiyyət bizimdir. Burada biz istənilən halda zərər çəkmişik. Bizdən nə istəyirsiniz siz? Yüz minlərlə insanın ailəsini dağıdıb İlham Əliyevin siyasəti. Ona səsinizi qaldıra bilirsinizmi? Yüz minlərlə ailəni, yüz minlərlə uşaq atasız böyüyür. Onların ataları çörək dalınca Rusiyada, Ukraynada, Qazaxıstanda, Avropada. O uşaqlar uşaq deyilmi? O uşaqlar bəlkə şiddətsiz böyüyür. Ona görə səsinizi qaldırdınızmı? İndi bir bəhanə tapıblar, hökumətin qarşısında canı, azadlığı bahasına, məhrumiyyətlər bahasına bir direniş göstərən, silsilə olaraq, həbslərə baxmayaraq, o ön cəbhəni qoruyub saxlayan qüvvəni hədəf seçiblər. Hər tərəfdən toplaşıblar, bir bulaqdan su içirlər və hesab edirlər ki, Azərbaycan xalqı avamdır. Bilməyəcək ki, bu adamların hamısı birbaşa olması da dolayısıyla hökumətə xidmət edirlər. Təzə indi termin tapıblar ortalığa. Mən İlham Əliyevi də istəmirik, amma Əli Kərimlidənsə İlham Əliyev olsun. Əvvəla niyə Əli Kərimlidənsə? Seçki olacaq sabahları. Bu millətin o qədər övladları var ki, oğlu, qızı var ki. Siz istədiyiniz adamı verərsiniz. Siz başqasına səs verərsiniz. Siz Əli Kərimliyə səs verməzsiniz. Siz İlham Əliyevə öz dəstəyinizi ifadə eləməkdən ötürü Əli Kərimlidənsə İlham Əliyevə sözünü otursunuz ortalığa. Bunu birinci dəfə bilirsiniz bu sözün müəllifi kimdir? Bu günləri İlham Əliyevdən aldığı ordenində fəxr eləyən Rauf Arifoğlu. Birinci bu atıb bu dövrəyə bu söhbəti. Gördünüz haradan gəldi xəbəri. İndi o sözü təkrarlayan adamlar istəyirlər ki, onlara müxalifətçi kimi, vətəndaş cəmiyyəti nümayəndəsi kimi hörmət olunsun. Seçki var Azərbaycanda. Kənsənə kim deyib ki, bu günləri sənin seçimin yalnız Əli Kərimli ilə İlham Əliyevin arasındadır? Sən başqa bir namizədə səs ver. Yaxud tutaq ki, Əli Kərimli biraz əvvəl dedim, nələr eləyib ki, İlham Əliyevin elədikləri ilə müqayisədə ondan daha betərdir? Kimin hüququnu əlindən almışıq? Kimə represiya eləmişik? Bəlkə kimisə qanunu səhbsə göndərmişik? Bəlkə kiməsə zorakılıq tətbiq etmişik? Bəlkə kiminsə əmlakını əlindən almışıq? Varmı bir fakt? Sən uzaq başı məni sevməyə bilərsən, bəyənməyə bilərsən, bəyənmə. Kim dedi ki, mən ancaq özüm üçün bunu istəyirəm? Mən heç prezidentliyə namizəd oldum mu bu neçə ildə? Heç bəlkə olacam mı? Bilmirəm. Niyə görə bu məsələni gətirib bu şəkildə Azərbaycan müxalifətinə zərbə hökumətə yarınmağa göstərib, sonra da özünü müstəqil ziyalı, vətəndaş cəmiyyəti fəalı, hətta bəzən utanmadan müxalifətçi kimi birilər təqdim edir. Açıq, elan edin ki, hökumətdən pul alırıq, mandat umuram. Şərait umuram, yaxşı yaşamaq istəyirəm, cid qoşul yapa. Yapın sıralarında o qədər adamlar var ki, yapsılar bunu eləyəndə mən şəxsən bundan narazı qalmıram. Təbii ki, orada olan adamların hərəkətlərini təqdir eləmirəm. Mən onu da təqdir eləmirəm ki, mənsəb naminə. Adamlar bu yalanın bir parçası olsunlar. Amma heç olmasa o adamların gücü çatır, açıq deyirlər ki, bəli, biz bu partiyaya qoşulmuşuq, İqtidar partiyasının üzvləriyik və onların o yalanları hamısı müəllifliyə edir, şərikliyə edir. Amma müstəqil şəxs
müstəqil vətəndaş cəmiyyəti nümayəndəsi, hətta bəzən hüquq müdafiəsi, bəzən müxalifətçi adı altında əslində feilən ailə hakimiyyətinə xidmət edib, ailə hakimiyyəti ilə mübarizə aparan insanları qaralamaq, onlara qarşı mənəvi terrorda iştirak eləmək, onlara qarşı şərin böhtanın tirajlanmasında iştirak eləmək. Siz hesab edirsiniz ki, Azərbaycan xalqı bunu bilməyəcək. Siz hesab edirsiniz ki, Azərbaycan xalqı sadə löftü. Bəs hökumətlə sizin fərqiniz nə oldu? Hökumət də hesab edir ki, Az TV-dən, Xəzər TV-dən, Lider TV-dən dediyi yalanlarla xalqı aldadacaq. Amma görürsünüz, xalqı aldatmaq olmur. Xalqı aldada bilsəydilər, bugün mitingə 4 gün qalmış, qorxu içində olmazdılar. Ayırardılar meydanı, dağıtmazdılar həmin məhsul stadionunu. Olmasın məhsul stadionu, olsun Nərimanov, olsun Gənclik, Tofiq Bəhramov adına stadionun qarşısı, olsun 28 may meydanı. Verərdilər o meydanları, əmin olardılar ki, oraya insanlar gəlməyəcək. Amma görürsünüz necə qorxurlar. Çünki onlar da onların yanındakı yandaş funksiyasını yerinə yetirən dırnaqarası vətəndaş cəmiyyəti, müxalifət, hüquq müdafiəsi adından çıxış edənlər də hamısı bilirlər ki, xalq həqiqəti bilir. Artıq xalq yığılıb boğaza, xalqı artıq aldatmaq mümkün deyil. Bu korrupsiyonerlərə kim himayədarlıq edirsə, açıq və ya gizli şəkildə xidmət edirsə, xalq onları silib atır. Mən çox təəssüf edirəm, mən adlar çəkməyin heç marağında deyiləm. Çünki istəmirəm diqqətdən yayınsın məsələlər. Xüsusən hər dəfə vurgulayıram, bu sistemin başında duran İlham Əliyevdir mənim hədəfim. Amma iki nümunə demək istəyirəm sizə. Baxın, son günlərdə iki nəfər adam həddindən artıq qeyri-populyar olub. Onun biri televiziya jurnalistikasında vaxtı ilə öz istedadı ilə ad qoymuş Mirşahin Ağayevdir. Biri də sosial şəbəkələrdə kifayət qədər fəal, vaxtı ilə siyasi məhbus olmuş mənim də dəstəklədiyim Emin Milli. Görün, nə qədər qeyri-populyar olublar. İnsanların arasında bu adamlara qarşı nə qədər agresiya yaradı. Niyə görə? Hökumətə xidmət çox qeyri-populyardır bugün. İnanın ki, bugün az-çox hörməti olan insanlar da, əgər o yolu seçəcəklərsə, onlar xalqın gözündən düşəcəklər. Baxın siz o adamlara münasibətdən ölçünü götürün. Hökumət o qədər qeyri-populyardır ki, bu hökumətə xidmət edən hər bir şəxs bir anın içində xalqın gözündən düşür. Çünki xalq necə bu şərtlər altında yaşayıb, milyardları ondan oğurlayan, üstünə bağıran, haqqını əlindən alan, tutub həbsxanlara dolduran insanlara hörmətlə yanaşsın. Necə yanaşsın hörmətlə? Axı özü azılmasın, ağa çəkilir. Xalqın övladları məktəbə gedəndə bir çanta, təzə paltar ala bilmir. Bunlar övladlarına 2 milyon yarımlıq saat takırlar. Dünyanın hər yerində daşınmaz əmlaklar, offshore-lar, holdinglər, banklar, gözlə görünən, görünməyən, burada olan, xaricdə olan hər şey əl qoyub balaca bir qrup, o qrupa xidmət eləyənlər hansı haqla xalqdan hörmət güdürlər, gözləyirlər. Azərbaycan xalqı onların hamısını görür, layiq olduqları qiymətləri verir. O istiqamətdə addım atmağa hazırlaşanlar, ilkin addımlarını atanlar özlərindən öncə bu cığırdan keçmiş insanların taliyinə baxsınlar. Bəli, siz hökumətə xidmət eləyib, maddi baxımdan nələrsə əldə eləyə bilərsiniz. Amma heç ummayın ki, sizin bu xidmətiniz gizli qalacaq və sizin həm maddiyyətiniz olacaq, həm də xalq arasında nüfuzunuz olacaq. Elə şey yoxdur. Xalq arasında alnınızın açıq olmağını istəyirsinizsə, dürüst olacaqsınız. Hökumətə xidmət etməyəcəksiniz. Bu hökumət hökumət deyil, hakimiyyəti zəbt etmiş bir qrupdur. Ona görə ona xidmət edib, xalqdan hörmət uma bilməzsə, hər kəs bunu nəzərə almalıdır. Ya xalqın yanında olacaqsan, ya da onu soyub, talayıb, qanını içənlərin yanında. Hər ikisinin yanında eyni vaxtda şəkil çəkdirə bilməzsən. Hər ikisinin yanında olub, olduğunu nümayiş etdirə bilməzsən. İkisindən birini seçməlisən. Və bunu hər kəs nəzərə almalıdır. Sevinç xanım, təşəkkür edirəm. Bu imkanı yaratdınız ki, bu fikirlərimi bölüşdüm. Hörmətli tamaşaçılarımızdır. Mən sizə təşəkkür edirəm.